Bundan önce ise dostlar, bir şey deyim ben, bu yoldaşlar karşı edebilirler ki, bazı meselelere yedim, münasebet bildirim. Münasebet bildirmeyenler de düzgün anlaşılmırıq, düzgün başa düşmürler. Ya da fikirləşirlər ki, mesela bizim münasebetimiz pis deyil, nəmi kimisi bəyənmirik, neyin əmri yox. Mehman Hüseynovla bağlı məndən xahiş ediblər. Deməli, Mir Şahin, Mehman Hüseynovu və Vahid Əhmədovu faktik olaraq təhqir edib efirdən, çox tərbiyəsizcəsinə, küsur uşağı kimi özünə yaraşan bir tərzdə. Onun bir burada tərzi var da bilirsiniz. Və özü kimi də gedə gülən yetişdirib. Cavan-cavan uşaqlar, bəzi uşaqlar da var ki, onu oxşamağa çalışırlar. Mehman Hüseynov çox gözəl bir cavab verir bunu. Və mən açığı deyim, onu başlığı görəndə ki, Mehman cavab verirdi, çox narahat idim ki, birdən qoşdular onun səviyyəsində yenir, amma Mehman o qədər gözəl bir cavab verirdi ki, o cavabı mən də tez-tez burada səsləndirirəm. Cəlal Əliyevin sözləri ilə Mir Şahin Ağayevə ən gözəl qiyməti Cəlal Əliyev verir. Buradan elə Mehman bəyə də müraciət edirəm, bu hamıya heç vaxt Mir Şahin Ağayevə qarşı danışanda cavab vermək istəyəndə ədəbə sözə ehtiyac yoxdur. Cəlal Əliyev elə deyir, elə qiymət verib ki, ondan yaxşı. Heç kəs deyə bilməyəcəkdir. Öz-özü yormayın boş yerə. Mehman təbii ki, çox talantlı gənclərimizdən biridir. Çox faydalı iş aparır. Olduqca faydalı iş aparır. Cəmiyyətdəki eyibləri vaxtı-vaxtında qamçılayır, faktla çəkir, görsədir. Həm də bir istedadlı adam. Deyək ki, bir rejissor kimi də, senarist kimi də özü yazır, özü çəkir, özü də müşahidə edir, nə bilim, bəzi. Çox gözəl. Mehman Hüseynov bizim hörmətimiz var, hesab edirəm ki, dəstəklənməlidir və sona qədər bu mübarizədə xalq olmalıdır Vahid Əhmədovla Mehman Hüseynovun yanında.